Seçtik. Burada bizim nöbeti iştirakçımız var. Kenan. Kenan bize Şamakı'da müraciət edib. Onun da talihi elə Narim Bey'in talihinə bənziyir. Sadəcə bu kişi variantıdır, bu qadın variantıdır. Gəl buyur bala, gəl bura. Öncə burada olmayan ekspertlərimizə qısaca arayış vermək istəyirəm. Kenanın 23 yaşı olanda anası, Kenanın anası öz dayısı nəvəsiylə, Kenanın yox, anasının dayısı nəvəsiylə Kenanı evləndirir. Və 3 aydan sonra anası deyir ki, mənim gəlinimdə psixoloji problem var. Anası deyir, ha, Kenan deyir bizə, mən demirəm. Kenanın dediklərindən deyir. Yalan mı deyirəm? Ha? Sən dedikləri deyirəm, düzdür. Ayrılırlar bunu. Ayrılandan sonra üstündən bir neçə il keçir. 10 ildən sonra Kenan gedir Beyləqana. Beyləqanda o ailəsi dağılmış, 2 uşaqlı bir xanımı sevir, alır. Anasının valideynlər razılığı ilə alır və qəbul edir və o uşaqlar da buna ata deyir. Və bizim əməkdaşlarımız, bizim komandamız Şamaxıya yollandılar. Kenanın hal-hazırdakı həyat yoldaşı Sevinç xanımla görüşdülər. Gəlin, Sevinç xanımı, Kenanın həyat yoldaşı, hal-hazırda o 2 uşaqlı qadını ki alıb, bax onun dilindən danışıqlar dinləyək, sizə hər şey aydın olacaq. Buyurun, verin onu. Məmmədova Sevinç İsmayıl qızı. Birinci ailə həyatım 15 yaşımda olub. Az yaşlı olduğum üçün, yəni əslində 91 təvəllüdüm, 99-cu ay. Sadəcə mənə artıq yaş götürülüb, 86 yazılıb vəsiqədə. Bunlara görə ailəmiz dağıldı. Sonra bir neçə ildən sonra ailə həyatı qurdum Kenanla. Kenanla tanışımız toya gəlib, toyda görüb bəyənib. Bir insan kimi xoşuma gəlib, sadəcə istəməmişim, tanımadığım üçün. Kenanı mən canlı görəndən sonra da anası danışdı, sonra gəldilər. Ata, ana gəldilər, paylı, pürüşdü. Mən hətta telefona can aldılar, gətirdilər. Sonra Kenanla aramızda qısqançlıq deyildi, düşdü. Ayrılma şeyinə gəldi ki, yəni qısqançlıqdan mən qısqandım daha doğrusu. Anası dedi ki, yəni necə yəni mən qəbul, necə, nətər, hamısı bir də gəldilər. Gələndən sonra elə razılıq oldu ki, Kenan qalsın Beyləqanda, onlar evlərinə qayıtsın da, yəni bizcə ailə həyatı bura. 7 ay Beyləqanda yaşadıq. Sonra razılıq elə gəldi ki, dedilər ki, sən evimizin gəlinisən, gəl. Birinə ata deyirəm, birinə ana deyirəm. Ki, mənim anam yoxdur, anamsan, sən də atamsan da. Can deyib, can eşidirdik. Baldızım gələndən sonra evdə söz-söhbətlər, Kenanın üstünə getmək, uşağın üstünə getmək, hətta uşağı döymək, qaynənəm tərəfindən, baldızım tərəfindən. Baldızım elə bir fironluğu alıb əlinə ki, qaynənəm, qaynatam ondan çox qorxurlar, hədsiz. Baldızım çıxırdı evdən, başlayırdı cumurdu atasının, anasının üstünə ki, siz, mən qısqanıram, niyə sevincə siz can deyirsiniz, uşağımın dilində qüsuru var. Başladı o qorxusundan yenə kəkilənməyə. Gözümün önündə ona elə bir sözlər dedi ki, buna bax, pəltək gətirib, kəkildiyən gətirib. Baldızım qaynənəmi, qaynatamı salırdı yatıqları otağa. Nə örgətirdi, nə örgətmirdi, mənə də əmir verirdi ki, çıx, dur həyətdə. Çəkinirdim, qorxurdum hər dəqiqə vurduqlarına görə, təqqir elədiklərinə görə. Özümə də yox. Əsas uşaqlarımı döyürdülər. Onlara görə mən çox qorxurdum. İnan, mən çölə çıxa bilmirdim. Çölə çıxan kimi qaynənəm uşağı tutub boğurdu. Dilindən qüsur olan uşağı boğurdu əlində. Baldızımla qaynənəm saçımdan tutub məni döyəndən sonra qaynatam əlimə bıçağı aldı. Sənə demirəm evdən çıx.
başladı saçımdan, onlar əllərini çəkəndən sonra saçımdan bu cürünə tutdu, boğazım, hətta uşaqlar yalvardı. Hətta o yalvarını Kənan yürüdü, əlindən aldı, işinin də qolları kəsildi, əlini bu dartından sonra kəsildi. Boğazlarıma xətər, ondan sonra mən götürdüm özümə xətər, yetirdim ki, ölmək, xırıldamaq nə deməkdir, Kənanın ayrılası deyiləm. Mən meydim Kənanın qucağında gedəcək, çiynində gedəcək, mənim özüm Kənandan ayrılıb gedən deyiləm, nə də Kənan mən atan deyil. O uşaqlar ona ata deyir, mən niyə ailəmi dağıdıb getirməliyim, heç vaxt istəyir belə küçədə qalmalı da olsam, mən ailəmi atmayacağım. Mən özüm tutdurum qaynənəm, Vüsalə müəlliməyə, qaynatam, baldızım, hətta qaynıma, bizim işimizə hamısı qarışıb, hətta ayrılmaq, hər bir təhqiri dözərək mən ailəmdən ayrılası deyiləm. Yəni, ailəm məni deyir, mən də ailəmi deyirəm. Heç vaxt, ayrılası bir şey deyil bu insan. Bir Allahdan başqa, bir də ölümdən başqa bizi heç kim ayrə bilməz. Heç kəs. O qadın bilsin ki, bir müddətdən sonra Kənan onu da atacaq. Atmayacaq. Atacaq. Heç olmasa belə qadınlara bax gözü və sualların bəyəm. Atacaq o qadın. Atacaq. İnanın ki, atacaq Kənan. O qadın onun yanında hələ mən indən baxıram, anası deyil. Niyə Fatma xan? Bir müddətdən qadını... sonra onu atacaq, ondan cavanını tapacaq. Nə eləmişəm ki mən, hə? Otur, inanırsan, sən nə eləmişəm mənim başımda deyə. Heç o bizi istəmir, mən heç onu istəmirəm. Ay, onda otursa, sən sakit dur. Sən sus. Sabah bilinəcək nə var? Bugün ata anasına bir qadına görə üz çevirən oğul, sabah Fatimə o qadına hayda hayda yox deyəcək. O bir qadın dediyiniz onun həyat yoldaşıdır. Ana, ana, imkan vermir. Müəllimə işləyib ana. Kənan, saxtınız var sizin? Neçə il müəllimə işləyib? 48 ilin müəlliməsi. Kənan, saxtınız var? 48 ilin müəlliməsi bugün dildən qüsurlu uşağın boğazından yapışır. Döyürsə, ona müəllim adı deyil. Kənan, bəs sən bilməliydin axı, iki uşaqlı xanımı özvə ailə eləyəndə anan, atan narazılıq eləyəcək. Ay baba, ananı razılığı ilə olur. Ananı razılığı özləri gedib elçi. İndi gəlin belə eləyək. Bir dəqiqə dayanır. Bir dəqiqə, bir dəqiqə. Kənan, sən dinləmək lazımdır. Zaksın var xanımdan. Bəli, benim şey hazır hükmətə. Nigah, müraciət eləyiblər nigaha. İndi sizə bir söz deyim. Gəlin, gəlin bir dəqiqə, gəlin bir dəqiqə, zəhmət olmasa, kökün araşdıra. Axı, niyə görə bu problemlər yaşanır? Bir ana öz dayısını, nəvəsin alıb 3 aydan sonra, siz dayısın, hamımız bilmirsiniz, dayısın qızı kimdir, dayısın qızının qızı kimdir. Bilirsiniz də, qüsuru var, yoxdur. Gələ alandan gətirəndən sonra bildiniz ki, onun psixoloji problemi var. Ay, sağ ol. O qız elə bədbəxt oldu. İndi bu da gedib. Nə olsun ki? Bir ailəsi dağılmışdı zaten. Uşağın, bir yetim uşağın başına sığal çəkmək, yanına qədər yaş fərqi o problem deyil. Oğlan uşaqlarına bugünkü gündə atalıq eləyirsə və üstəlik də uşaqlara ata deyirsə, bu ailəni niyə görə bir özü ailə? Amma mən elə başa düşürəm ki, birinci ailəni sən özün dağıdmısan Kənan. Anana olan kininə görə. Çünki özün istəmədiyin qız olub deyə. Mən o qadına inanıram. İnanıram ki, Kənan çox istəyir. İnanıram ki, qadın yaxşı qadındır. Ancaq Kənana inanmıram. Kənana inanmırsın. Niyə xanım, səbəb nədir ki? Belə pismansınız, mən tanımırsınız. Tanımaya tanımaya bunu üzə çəkdir. Yox, onlar artıq... Siz qadın düz deyir. Onun 86-cı ildən, 91 filan deyil. 86-cı ildəndir və siz bir müddətdən sonra o qadını yarı yolda qoyacaq. Ona görə mənim o qadını ürəyəm. Sizin neçə yaş fərqiniz var? Mən onu araşdırmışam, xanım. Kənan, ay Kənan, sizin neçə yaş fərqiniz var? 33. Eyni yaşlıya xanım. Yox, neçə yaş fərqiniz var xanımla? Eyni yaşlıya. Eyni yaşlıya. Söy, orada qeyd elədi ki, 15 yaşımda qasırdıblar məni. Və ona əsasən yaşı artırıblar. Xeyr, 86-cı ildəndir. O qadının yaşı çoxdur. Yaşı çoxdur qadına. Qadın səndən yaşda böyüdü, amma yenə də... Baxan kim də bilinir. Çox üzr istəyirəm. Yəni, başa düşdü, mənim yaşın nə fərqi var ki? Əsas odur ki, onların bir-birinə qarşı hörməti, sevgisi, məhəbbəti var. Yaşlı mənim onu əsaslandırırsın. Əsas odur, bir-birinə qarşı məhəbbəti var, sevgisi var. Dayanın da.
sevgi için yaşın ne farkı var hiç ki? Hiçbir farkı yok. Şimdi bir dakika. Benim bir sualım var. Gel buyurun. Kenan. Gel. Bu düzdü mü ki? Siz bilirsiniz ki biz araştırırız her şeyi. Bu 10 il ərzində dəfələrlə sənin üçün müxtəlif qapılara elçi gedirib. Bəli. Hətta bir dəfə bir qız sənin üçün razılıq verib, həcababı verib. Bəli. Sənin bacın həmən qıza zəng vurub ki, mənim qardaşımın problemləri var, qardaşıma gəlsin, bədbəxt olacaqsan. Olub belə bir şey. Niyə? Bak o bacına o sualı verdin ki, ay bacı. Sen ne danışırsan? Seni dünyaya getiren ata, ana, senin canından can parçası olan bacın, senin hoşbəxtliyini istemiyorum. Yad adamlar sen hoşbəxtliyini. Torşak, səbəb nədir? Səbəb nədir? Səbəb. Siz inanmışsınız, Allah'ım inanırım. Çünkü bacının ilk günlər bu izdivaca narazılığı olub. Ona görə də istəmir xoşbəxt oldu. Onu izlətdirdilər, mənə dedilər. Bacı həzm eləyə bilmir, qəbul eləyə bilmir. Bir dəqiqə, bir dəqiqə. Qarşı, birbirini yaxın edir. Sen konkret, sen yalan. Ay sizə qurbanım, qoy danışsın, baxaq görə yalan deyir, doğru deyir də. Qadın çox yaxşı qadın, onu da bədbaxt eləyəcək. Ürəyiniz ağrıyır, qoy danışsın, bəlkə doğrudan da xoşbəxt oldular. Kenan, Kenan, nə səbəb, bacı niyə görə qardaşın ailəsinin dağılmağını istəyir? Bu sualın cavabını mənə reklamlardan sonra deyəcəksiniz. Reklamlardan sonra.